aylardır. Bu məsələ müzakirə gedir də bu COVID məsələsi, koronavirus məsələsi, vaksinasiya məsələsi gedir, danışırıq, düzdür? Bax bu gün konkret mən 7 qapıdan 7 qapıdan qaytarılmışam. Oturmaq lazımdı bir yerdə. Yo, nadan dəfə səhrandan gəlirdik öv uşaqlarla çay çək. İndi baharda oturulmalı deyildi də biraz bahar sövdü. Bu adamları Çox belə qoymurlar. Ammadı, hamısının da xətalı kimi hamıda var o orada zəhrə mar vaksin. Məndə yoxdur. Və mənə görə 7 adamın qa üzü qarşısına sat çəkildi. Mən başa düşmədim. Bu ilə Məliyevin başına dönmə. İlham Məliyev. Hey, ah hey, hə, qardaş, atayın görməcəyi. Hə Məni bu mən əvvəllər o vaxtı <laughs> mənə sual vermişlər. Azərbaycanda bu e, nə istəsən, nə bilm, falan filan. Mən dedim ki, mən əvvəllər Heydər Əliyevin, sonra da İlham Əliyevin azad söz, müstəqil mətbuat, nə bilm, bu e, hüquqi dövlət nəğərlərinə inanıb yazıbmışam. Hətta bunu məhbus olanda rəislə söhbətdədir. İnsanlıq tuturlar dedim ona görətdimlar ki mən buların nağıllarına ilham Əliyevinə Heydərə nağıllarından yaranı yazı yazdım. Qələm götürdüm yazı yazdım. Və sonradan bəlli oldu ki bu ölkədə nə İlham Əliyevin nə Heydərənin keçən sözü olmayıb, sözü keçərlı olmayıb. Yenə bular bilinmiş şəkildə belə danışıblar. Mən e, İlham Əliyevin Vaksinasiya könüllüdü, sözünə güvəndim və vaksinasiyaya getmədim və heç getmədim də sözümü demişəm o de zaman. Adam İlham Əliyev çıxsın desin ki, dövlət başçısı kimi bizim qarantimizdə düzdür. Bütün uğurlarımızın garantisidir. İlham Əliyev, mən dəfələrlə burada tək İlham Əliyev yox, dövlət adına tək bir adam efərdən nə korona haqqında, nə vaksinasiya haqqında bir normal belə insanları inandıracaq, insanları ümidləndirəcək bir dənə çıxışı olmayır. Çox şeyləri danışıblar e, hey. Nə nə də eee fondora sənədlərinə mürşid Həməliyevin biznes imperiyasına tutmuş. Nə bilim, böyük qardaşlıq, böyük dostluq, C Rusiya böyük qardaşı olur, C İran dostu olur, C İran düşməni olur. C nə bilim Türkiyənin qardaşlarıdır. C nə bilim burada baxırsan ki, e, üzdə e, bir arxada bir gürəhancılar danışırlar. Amma bu gün bu millətin, gerçəkdən də bu dövlətin, millətin, ümumiyyətcə dünyanın qarşısında bu ad varsa, Mən o vaxt demişdim, Ekrananın baş naziri hönkür öcür ağlayar-ağardım müraciət elər. Büləmli Əliyev çıxsın efirlərdə desin ki, "Ay mellər, ay damaq, amma prezident kimi sizə qəti zəmanət verirəm. Bu vaksinasiya bizə lazımdır. Belədir, filandır, bunun müxtül cəhətləri var, filan var, filan var. Mən də adamın sözünə güvəndim, çölə baxıya. Dedik ki, İlham Əliyevin sözünə güvəndim mən, çünki çönürdüm mən də eləmirəm." Bu günlər belli olur ki, İlham Aliyev'in sözüne güvenmeyin hiçbir anlamı yokmuş. Hiçbir. İlham Aliyev'in demeyin ne sözü yoktu ne de özü yoktu. Bu da evvel dediğim başka meseleleri təsdiq edir ki, bu ölkə İlham Aliyev tarafından, yani Azerbaycan'dan idare olunmur. Yoxsa İlham Aliyev deyir ki, vaksinasiya körülüdür, körülüdür. Kim istiyor Və hansısa bir kafede, çayxanada, Ofisant Sərdar Əlbəldinin qabağını kəssin ki, səni bura girməyormuş. İndi mən deyirəm, bu ölkədə İlham Əliyevin İlham Əliyev sənə uzun nə vaxtdır sualdır. Bir düşün görüb mənə cavab verib görüb sənin mi sözün keçərlidir bu ölkədə yoxsa çarxanadakı ofisantım? Onu bir izah eləyin. İlham Əliyev izah eləsin. Parlamentin sədri izah eləsin. Birinci vitse prezident izah eləsin. Ondan sonra baş nazir izah eləsin bunu mənə və 125 deputat izah etsin. Bu hüquq mühafizə orqanları, bizim hüquqlar mühafizəli orqanlar izah etsin. Görürəmmi İlham Əliyevmi bu ölkəni idarə edir, afisantmı? İlham Əliyevin sözü keçərldi. O dadda nədir o çərxanada patnostaşı afisantmı? Bu nə deməkdir? Mən başa düşmədim. Bir daha deyirəm, İlham Əliyev çıxıb desincə bax millətə bu bütün ölkələrdə var bu, Rusiyada da var, e, Türkiyədə ulusa səsləniş var. Haftada bir dəfə ölkədə nə dəyişib, nə itib, nə qatib, nə ölüb, nə dirilib, nə əmələ gəlib, nə əmələ gəlməyib. Ulusa sən orada da bir-bir cümləl, beş cümlə işlətsən ki, bax ay cəmaət, Allah qadamı çəkin Sərdər Əli bəyli, bu vaksinasiya vacib deyil, lazımdır. Nə bilim təhlükəsidir filan. İndi qardaşım, bu vaksinasiyadan keçmiş minlərlə adamın hətta təzədən korona yolxu böldü billi. Həç şey bir billi. Məni niyə zorla bular? Mən bir bu ölkənin vətəndaşıyam. Konstitusiya hüquqlarım var. Və mənim hüquqlarımı qoruyan adam, korumalı olan adam, an içən adam çıxır deyir ki, könüllüdür. Mən də onun könüllü dediyinə əsaslanıb buna məcbur getmirəm. Bir şey də de deyim mi? Mənim üçün problem olmaz. Doğrudan. Mən bir dostlarınız çox 100 manat, 150 manat tapı bu o kartı belə pulla da alabildim. Kim də bildin mi? Pul verərəm, alaram. Amma mən mən absansda deyirəm ki, kişi qulaq açan, Firsan deyə qabağımda, keç kafenin sahibi də deyil. Deyirəm qulaq aç, acı prezidentin sözü var ortada. Mən prezidentin İlham Əliyevin sözünə güvənib gəlmişəm bura. Könüllüdür bu. İstəyirsən, istəmirsən. Deyir, yox. Bizi cərməliyərlər. Yəni bütün hallarda kim nə deyirsə. Baş söhbəti nəyə gətirirəm? Bu gün şəhərdə rəhbərlər məni kafeyə buraxmıblar. Və elini, Bə, mən partiyaya sədləyirəm deyən adamlar var ha. Bu gün Ayfilancası qeyd etyərlər. Ay o da bilib nə oldu. O siyasətə qayıtdı. Ay nə, mən qorxuram. Partiya sədrləri var ki, həqiqətən özləri, özləri. E vaksinasiyadan kinəliblər. Bir zəhmət gedəcəklər kafeylərə bir-bir başın dəstəsi ilə gedəcəklər. Onada 10-15 adamla on və e, kafede onların karşısını ofisant kesende orada oturacaklar diyecekler ki ya biz burada çayımızı içeceğiz, çöreğimizi yiyeceğiz ya da biz buradan gitmeyeceğiz. Kafenin hayatında ki var. Ha? Ve bu mesele bir ister istemez skandala dönecek falan olacak. Ne bileyim gelecekler. Orada da bir parti sadri. Parti sadri dediğin kimdi? ülkenin milletin geleceğine sabahına diyal adam. İlham Aliyev'in yerinde oturacak adam. O zaman Oradan da bu kalbe müraca edilecek amirler. Bak ben İlham Aleyhi'nin yerinde olan da size bu zulmü vermeyecekler. Yo, elemeyi lazımdı. E, Serdar Ali Bey'i koymurlar. Şimdi böyle danışan afistan inanın İnanın ki adi bir vatandaşın başını yer orada. Onlarda da günah yoktu. Ben orada oturacağım gelip hiç benimle soruşmayacak. Ki buna da dört bin cermi edecek. Nedir bunlar? Ne veriblar bu Allah bilmirler? E? Nedir bunun derdi bu problemin? Ayıləm Əliyev, sənin başına mən dönüm. Bu bu nə ölkədir qrupsan? Kimdir bu? Bir daha deyirəm, sən demən ki, mənim kafe zaddan da o səhər divarında, çayxanalarda sözüm keçərli deyil. Orda ofisant də ölkəni yərsə, oranın yərsə. Uzuma mən də gedim onun xatirəsindən nə deyim. Bura demək də ki, bir daha deyirəm, bax. Mən zamanında İlham Əliyevin sözünə nağırlarla müstəqil mətbuat, azad söz nağırlarına inandım. hapishaneye girdim. Gittim düz, düz yolma hapishaneye vardı. İndi de kardeş bunun sözüne güvenmişim indi. Yani benim için ayıp olur. Eh, ben indi orada e, dedim ha gelen defa onu deliyorum ha. Düz o kafenin kapısının altında oturarım oradan terpen verem. Polis gelecek, hem dünya dağılacak, ne bileyim sürütme çekecekleri, vay şu ben kopacak. Ben de onu eliyorum. ha. Bir daha deyirem. Ya İlham Aliyev çıkıp diyecekti, ki bu mesele mecburi değil lazımlıdır. Mən kansiyon garanti konstitusiyon garantı olarak Serdar Ali Bey'e de daxil vatandaşlarıma deyirəm, gedin vaksinasiya olun, məcburdur. Ya da mənim kabağım hafistan çıkmasın. Ha, buradan deyirəm, mən sizin gördüyünüz nə əli döyləm, nə vəli döyləm, nə falan döyləm. Belə başını bir gün elə bir skandal yaradaram ki, ölkə şoka düşer. Bunu da herkes elicidir bilsin. Elə şey adlı yoxdur. Onu demek ki, ya sen bura girenmezsin. Niye giren bir ha? Vaksinasyon olmuşsun. Prezident der ki vaksinasyon çönüllüdür. Orada da o tarafı yoktu. Kanunla yasak olmayan hiç ne? Da değil. Prezidentin sözünün üzerinde hiç alın, hiç herhangi he, her söz olabilmez. Hiç hiçbir karar kanunu olabilmez. Ayrıca da kanunsuzca verdiği hukuklar, hiçbir kanun kanunsuzca hukuklarını Kanun Kanunsuzca da hukukumuz var. Prezidentin sözü var. O kanun şu an prezidentti. O zaman her hansı kararı geçerli saymam ben. Bir zahmet buradan dedim İlham Aliyev de o hesabını alsın. Sözünü desin. Çıksın desin ki Serdar Ali Canın çıksın get vaksinasyon. Böyle lazım. Desin. O zaman ben düşüneceğim. Ama bir daha deyelim. Ben deyelim İlham Aliyev deyelim. Çönülüdür. Vah hafızan yok. Sen vaksinasyon olmalısın. Sen pasportun olmalıdır. İndi ben bilmiyorum. Afistan'da sözüne oturup duram. Yoxsa prezidentin sözünü otubduram. Bunun mənə izahını versinlər. Kim olulsa bax bu tərs qalidan belə, BMT-dən belə, adatdan belə bunu kimsə izahını verməli. Prezident deyib könüllüdür, afsonter yox, könüllüdür. İndi o zaman biz özümüz üçün aydınlıqdır. Bizans ölkədə yaşayırıq və kim bizə bu zəmanətləri, konstitusion hüquqlarımıza kim zəmanət, kim zəmanət ola? Kim, at, kim, at, kim bunun təminatını, zəmanətini verə? E, belə belə ola bilməz. Ki. Kim deyəcək mənim qabağımı kəssin ki O axşamdı qulağımın dibinə bir şillə vursam nə olacaq? Oldu da məndə insan olmadı, əsəbləri e, dözmədi, bir şillə vurdu. Uzun mu görün, nələr olacaq? Qulaqnıq, statuya, nə bilinməyə, bax, firan. 30 da 40 də nə polis gələcək. Ya 2 ton cərrahçı çağırılacaq. Nə bilin, bax belə cəmiyyətə qarşı çıxmaq istəyən elədi, nə bilin, qulaqlarını pozdu, firan elədi. Amma nə olmasa. Mən mən prezidentin sözünə güvəndim. Baxaq. A çük denen ki adam, Adam Bolarski denen başa düşəndə məndə də. Deyən ki məcburidir, getələ. Eləməsən bu ölkədə yaşama haqqın yoxdur. Mən bir qərar verim də. Sən deyəsən kölüllüdür. Ofisant deyər köləsizdir. Mən kimə inanıb? Prezidentin məsləhətçisi keçərlidir de ofisantmı? Mənim üçün çox maraqlıdır. Və sabah bir öh bilmirəm hansı səviyyədə hesab açdırıram. Və bir də deyirəm. O siyasi partiya sədrləri də belə şeylərə getməzlər. Onlar Əl-Cənəblər e, tülü tülü necə İlham Əliyev gedir, adda ütül ütül danışır. E, bu xarici jurnallarda, televiziyalarda, orada nə bilim, xarici mətbuatda bütün ütül ütül danışır. Bizim siyasətlərdə dörd cənəblər ütül ütül efirlərə çıxacaqlar. Bəzi stablonlar var, gündə 4 dəfə, hətta efirdə 5 dəfə İlham Əliyev qalxın bir cürə. Mən bu siyasətlərdən soruşuram. Bu siyasi partiya sədrlərindən soruşuram. Sizin mövqeyinizi xanım. Niyə deyirsiniz ki, üç dənə partiya sədrindən bir-araya gəlib sorğulamayıb? Cihan Məliyev, könüllü dediyini məcbur qırıblar. Nədir məsələ? Niyə soruşursunuz? Hər şeydən soruşacaq. Hər yerdə müxalifətin yerinə mən müxalifət olacağam. Sadəcə mən soruşuram. Mənim üçün danışmaqdır. Siyasi partiyanın sədrinin işi fəaliyyət göstərməkdir. Təşkilatınmı, arxasında olub təşkilatın Həcərə toğrudan da partiya sədri hesab eləsə elələri barədə gediblər, iynəni vurublar, oturublar, düzdür? Onlar qəbul etdilər ki, etməyənlər var. Bir zəhmət fəaliyyətə keçin. Qoruy məmi uğurlarım. Səbəb mən sandığa özüm də gedim, arxamda beş adamı ki, bax bu kişi bizim növlərimizi qoruya bilər. Gedək buna sərək deyib. Nə ilə gedəcəm mən sandığa? Hı? Mənim üçün İlham Məliyev bəli dedim, mən artıq bəllidir. Bu bir neçə dəfə həyatımda sınaqdan keçibdim. Ölkede İlham Aliyev'in sözü kesmiyor. Bunu bildim. Ben İlham Aliyev'e ses vermiyorum. Ama kime ses veririm? Çıkın da ortaya özünüzü gösterin. Ben de gelin ses veririm. Ben de buradan danışıram. Bak, vaksinasyon belə deyil falan deyil. Korona belə. Sen de danışırsan. Amma o zaman sən niyə siyasətli desən, sən niyə partiya sahibi desən, sən niyə müxalifətçi Sərdar Əlibəldi? Bir kimi ağzı, ağzına ağzına düzü yetmiş il yazır, bir yazı hey, İlham Əliyev qohumudur, bir yazı hökumətin adamıdır, bir yazı nə bilirib daxili işlər nazırının agentidir, bir yazı mütəxəyyişdir. Və ya qardaşım indi çıxın ortaya, münasibət göstərin. Ortaya mövqey qoyun. Sadəcə danışmaqla yox, fəaliyyətlə, hərəkətlə. Başımıza yığın 15 nəfər, 20 nəfər. Əgər siz bir həqiqi siyasi lidersiniz, vaksinasiya da imkan elipse o taraftarlar da vaksinasiya gitmemelidir. Gediblerse demek ki onda orada liderliği keserlidir. Ondan da adamlar başına git, git kafe, restoran, çay Bak böyle. Birinci şekilde. Ortada bu olaya çevirin. Bunu dünya haysalım salın ki bu ölçüde bu şeyler baş verir. Ne demek ki? Serdar Ali Bey'in kim kabağını kesin bilir kafeye sen kafe edin mi? Restoran, çay kan çay içmeyiz. Kim öyle veriyor? Ben defalarla buradan demişim. Mən ölümü uzaqdan adamam. Mən ayaqlıb iş gündən keçərəm ofisçantı. Sadəcə ayrı bir şey, mən tərbiyəm var. Biz bunlar özlərinin tərbiyəsini çıxışdırdılar. Mən sadəcə o belədək də dişimi e, dişlə sıxa da bilirəm yerə gələndə. Amma bir yerə qədər bir gün mən ofisçanta deyəndə ki, mən o vaxt bu dadda Nardaranla meydanda, Nardaranla Nardaran vaxtı var idi. Ey Nardaran da iki vaxt Allah Allah demir davullar. Ölkə bütün özdə bütün bax bu həbən yuğ muhafizə orqanlarının gözün qabağında, dövlətin gözün qabağında dövlətə tab olmazdılar. Onlar bu gün də kiril alpasını oxuyurlar. Nardaran uşaqları üçün kiril alpasını gətirməkdə. Çöb meydanda Sabirə Səfranlıy fətva vermişlər. Başına pul qoymuşlar. Məndə bir yazı yazdım ki, bu Nardaranda şeytan ayələri oxunur. Və orada bir dad var idi. Nə idi onlarda, həzə ilə şuramırmımdam, nə idi o? Am mənə zəng vurub, daha prezidentin ölüsü qalmadı, dirisi qalmadı. Mən də buna başa salmaq üçün gətir. Sən Azərbaycan Respublikasının prezidenti söyəcəkdə bu adam deyil. Mən indi harda, kimdən, kimi necə müdafiə edim? Bax bu bir əvəziyyətdə bir ofsir mənim qamağımı kəsir, prezidentin sözü mənim üçün keçərli deyil deyə bilirsə, o zaman mən bu prezidenti kimdən və necə hər yerdə mən boynuma düşürəm. Qardaş, hər kəs ölkə ilə bağlı olduqda bir də deyim, partiya sədrləri, vaksinasiyanı qəbul etməyən partiya sədrlərinin, partiya partiyasadirləri, üzvləri vaksinasiyaya gediblərsə, demək İlham əl Əliyevin ölkəni idarə etmə durumunun əksə partiya sədrlərində, partiyalarda var. Həmin anda başımıza yığın 100 nəfər, 300 nəfər, 200 nəfər gədin çayxanağa gedin, gedin də bizə çay verin. 200 nəfərin vaksinini yoxlayan kimi gün axşam olacaq, çayxananın elabı yox, pulu yox. Onda bilədim. Nəticə itibarlar Məsə əgər biz bunu qəbul etmiriksə, toplumda beş adam, yüz adam buna etiraz edə bilmək lazımdır. Etirazın forması hər də gəlir, təşkilatlardan gəlir, siyasi təşkilatlardan. Məsələ birbaşa siyasətləşib çoxdan. Həmdə görəsən 30 il deputatlarda da gəlinəsəm deyirsən ki, məsələ bir məlekəsindən qatma. Mən kəsə də məşğul dəyirəm. <laughs> bu da bir oxdaddır. Parlamentin parlament deputatlığı bu siyasətim ələbaşı ordan başdır. Adam deyirsə, indi Ağır qala partiya sədrləri desinlər ki, biz siyasətə qatmayın. A qardaşım, nə təri siyasətə qatmayın. Siyasət partiya sədrisiniz. Və bu günləri bu olay baş verdi. Bu gün belədir. Sabah nə olacaq? Birinci növbədə mənim qabağımı belə kesəndə mən biraz mən özümü idarə edə bilən adamam, yəni. Amma garantiya da yoxdur. Ofisant elə cavab verər ki, mən özümü belə adaptasiya bilmərəm ha. İndi məni elə birdən çağırır nazirlər şapalaqlayır ha. İndi mənim üçün də məsələn üçün bir ofisanta bir şeylə vurmaq problem olmaz vuruq cəzasını çəkərəm. Onun problemi yoxdur. Zaten vurmuya vurmuya mərcəzə çəkiblər. Vurduğun üçün lazımdır cəza çəkməyin nə var ki? Bax, eh, çək. Amma nədir? Niyə? Niyə?